kanalımızın müsahibi 16 yaşlı Ayxan Zaydzadədir. O, qeyd edir ki, kiber məkan üzərində düşmənli informasiya savaşında məlumatların bütün dünya ölkələrinə çatdırılması üçün mətnləri ingilis dilinə tərcümə edərək Wikipedia'ya yerləşdirir. O, qeyd edir ki, fake xəbərləri araşdırıb düzgün variantını paylaşaraq dünya ictimaiyyətinin bundan xəbərdar olmasını təmin edir. Mən döyüşlər başlayandan bəri Wikipedia'nın ingilis dili bölməsində fəaliyyət göstərirəm. Bu vaxtda çox rast gəldim ki, müxtəlif şəxslər həqiqətə əks etdirməyən məlumatları yaymaqla məşğul olurlar. Bu da ki, Azərbaycana da əks olunmuş fake news'a əsaslanır. Bu da ki, müharibənin yeni növüdür, informasiya müharibəsidir. Müəyyən qurumlar, müəyyən şəxslər həqiqət əks etdirməyən məlumatlar yaymağa çalışırlar. Mən də ki, öz əlimdən gəldiyincə bu məlumatların həqiqətliyini yoxlamağa çalışıram, etibarlılığını yoxlamağa çalışıram və dünya ictimaiyyətinə təqdim edirəm. Wikipedia'da çoxlu müzakirələr gedir, sadəcə azərbaycanlılar, ermənilər yox. İstənilən məlumatı olsun, məsəl üçün, filan yer bombalandı, filan yeri, filan istiqamətdə döyüşlər başlandı, nə oldu falan, filan texnika vuruldu və görürük ki, məsəl üçün, düşmən məlumat yayır, video yayır, sonra 1-2 gün sonra görürük, hətta 1-2 saat sonra görürük ki, bu həmin görüntü Azərbaycana aid deyil, Qarabağa aid deyil, başqa bir müharibə aid deyil, Suriyaya aid deyil, Ukraynaya aid deyil və biz bu məlumatların həqiqətliyini yoxlamağa çalışırıq. Çoxlu arxivlərə baxırıq, arxivləri çox araşdırırıq, geolokasiya, həmin videoların ehtimal olunan yerlərinə baxırıq, coğrafi mövqeyi, xəritələrdən baxırıq, eləyirik. Həm də ki, digər xarici mediyadan baxırıq. Demək olar ki, 24 saatimi bütün mediyada xərcləyirəm. Reuters olsun, The Guardian olsun, fərqli-fərqli xarici, ingilis dilli mediyada xərcləyirəm bütün vaxtımı. Və ümumi olaraq dezinformasiyanın qarşısını almağa çalışıram. Ermənilərə əlavə olaraq fikir vermişəm ki, həm Yunanlar var, həm Farslar var, həm Ərəblər var ki, Azərbaycan əleyhinə məlumatlar yaymağa çalışırlar öz ağlarınca. Azərbaycan vətəndaşları bir olub dezinformasiyaların qarşısını almağa çalışa bilərlər, daha yığcam ola bilərlər, daha koordinasiya ilə məşğul ola bilərlər. Və ki, görürük, uğur var. Ən geniş yayılan mövzu sözsüz ki, bu xaricdən güya ki, Azərbaycan muzlular gətirib. Ki, dövlət səviyyəsində həm Türkiyə, həm Azərbaycan, hətta Gürcistan tərəfindən inkar olunub. O gün Gürcistan Dövlət Təhlükəsizliyi Xidmətinin rəhbəri məlumat yaydı ki, xarici qüvvələrin Gürcistan ərazisindən keçib Azərbaycan gəlməsi yalan məlumatdır. Bu mövzu haqqında inanarsınız ki, çox uzun müzakirələr getdi. Həm Şotlandlar belə, yəni ki, bu mövzuya müdaxilə elədi, baxdı, müzakirələr qoşuldu, üçüncü tərəflər oldu. Biz durmadan çalışırıq ki, həqiqət öz yerini tapsın və ki, sadəcə üçüncü mənbələrdən gətirirlər ki, güya filan adı məlum olmayan insanlar təsdiqləyir bunu. Biz də bunu göstəririk ki, bu mənbələr etibarlı deyil, bu mənbələr yalan danışa bilər və ki, dövlət səviyyəsində bu məlumatlar inkar olunur. Ayxan Zaydzadə bildirir ki, dünya ölkələri əsasən Ermənistan və Azərbaycanın yaydığı rəsmi məlumatlara qeyri-ciddi yanaşır. Buna görə də müstəqil insanlar bu proseslərdə fəal olmalı və dünya ictimaiyyətinin diqqətinə bütün məlumatları çatdırmalıdır. İnsanlar təkzib eləsə, insanlar faktı yoxlamağa çalışsa daha yaxşı olar. Çünki qlobal səviyyədə dövlətin yaydığı məlumatları etibarlı saymırlar. Necə ki, biz Ermənistan dövlətinin yaydığı məlumatları etibarlı saymırıq, dünyada bu iki dövlətin yaydığı məlumatları etibarlı saymır. Çox fərqli münasibətlər var, onu deyə bilərəm. Eləsi var, deyir ki, Azərbaycan haqlı tərəfdədir. Eləsi var, deyir ki, güya ermənilər haqlı mövqedədir. O da ki, müəyyən öz dini arxa planlarına görədir. Amma ki, bilirik ki, beynəlxalq hüquq Azərbaycanın tərəfindədir. BMT-nin qətnamələri var, beynəlxalq bütün demələr ölkələr, hətta bütün ölkələr Qarabağı Azərbaycanın ərazisi olaraq hesab eləyir. Və ümumiyyətlə ki, əsas məsələ budur ki, beynəlxalq hüquq bizim arxamızdadır.